Ümumdünya Səhiyyə Təşkilatının statistik məlumatına əsasən, planet əhalisinin təqribən 30% müxtəlif allergik reaksiya və xəstəliklərdən əziyyət çəkir. Bu xəstəliklərdən bronxial astma, dərman və qida allergiyaları daha geniş yayılıb. Təəssüf ki, həmin xəstəliklərdən əziyyət çəkənlərin çoxu uşaqlardır. Uşaqlarda allergi istənilən yaş qrupunda yarana bilər, yeni doğulmuş dövrdən də ola bilər. Ümumiyyətlə, allergik xəstəliklər dietiyə əməl olunmalıdır, bu bir mənalıdır. Allergik xəstəliklərin ağırlaşması ola bilər. Məsələn, dəri xəstəliklərinin ağırlaşmasında atopik dermatitlər var ki, bu ömür boyu çəkilir. Yəni, büküş nahiyələr həmişə əsəbləşəndə uşaq, bir narahatçılıq keçirdəndə, hansısa bir virus infeksiyası olub, immun sistemi aşağı düşəndə, bəli, bu allergik səpkilər yenidən baş qaldıra bilər. Yəni, uşağın narahatçılığına səbəb olub. Bütün günü qaşınırlar, orta məktəbə gedən uşaqlar narahatçılıq keçirdilər, dostlarından uzaq dururlar, özlərinə qapanırlar və s. Məsələn, asma pristupları ola bilir uşaqlarda. Asma da bildiyiniz kimi bir allergik xəstəlikdir. Burada da uşaqların pristupu olur, yenə də dostlarından qaçırlar. Yəni, digər uşaqlar məsələn, idman dərsinə gedir, amma onlar girə bilmirlər, çünki orada toz var, oynayıb tullananda onları öskürək tutur və s. Yəni, uşaqların haradasa həyat keyfiyyətinə təsir göstərir allergi xəstəliklər. Həkimin sözlərinə görə bəzən allergiyanı viral dəri səpkiləri, yəni qızılca, su çiçəyi səpkiləri ilə də qarışdırırlar. Bu viral səpkiləri bəzən allergik səpkilərlə qarışdırmaq olur. Amma bunu yalnız həkim ayıra bilər. Yəni allergik səpkilərin üstündən basanda onlar itirlər. Əlimizi çəkən kimi səpkilər yenidən yaranır. Bu onu göstərir ki, bu damar mənşəli bir səpkilərdir. Amma infeksion səpkilərdir, məsələn, qızılcadır, məxmərəkdir və s. Biz səpkinin üstündən basanda o səpkilər itmirlər, çünki onun mənşəyi damar mənşəli deyil. Qeyd edək ki, uşaqlarda allergiya tutması zamanı vaxtında müdaxilə olmazsa, onlar anafilaktik şok keçirə və hətta bu hal ölümlə də nəticələnə bilər. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub, bildiriş bölməsini aktivləşdirin.